tarixdə belə nümunələr nə qədər olub? Məsələn, Firavun əleyhilləni vəl əzab iddia edirdi, ənə rabbukumul əla. Mən sizin ən böyük Allahınızam. Yəni, məndən böyük Allahınız yoxdur deyə səsləndiyi bir halda ən seçilmiş Allah yanında ən uca məqam sahibi dünya və ahirət xanımlar xanımı olan dörd xanımdan biri kimin xanımıdır? Elə Firavunun xanımı Asiyadır. Yəni, dünya çox, yəni, insanlar üçün ibrətlə dolu olan bir məkandır. Yəni, bir evdə, bir damın, bir sarayın, bir qəsrin altında kişi iddia edir, Ənə rabbukumul əla, mən sizin ən böyük Allahınızam, amma xanımsa dünya və ahirət xanımlar xanımından o dörd xanımdan biridir. Yəni, həqiqətdə bu əsrardır.